Birkaç saat içerisinde haritadan silinen bir kasaba. Yıllarca huzur içinde yaşadıkları Hocalı kasabasından ölüm korkusuyla gözlerinin önünde ailelerinden pek çok ferdi kaybederek kaçmak zorunda kalan insanlar. O günlerde Hocalı'da yaşananları yaşayanların gözünden anlatmaya çalışacağız. Hocalı kasabası hem stratejik konumu hem de Dağlık Karabağ'ın tek havaalanına sahip olması sebebiyle askeri olarak büyük önem taşıyordu. 1991 yılının Aralık ayında Kerkicahan kasabasının Ermeniler tarafından işgal edilmesinden sonra Hocalı tamamen Ermeni ablukasına alındı. 30 Ekim 1991 tarihinden itibaren Ermeni askeri kuvvetleri kasabayı karayolu ulaşımına kapattı. Hocalı artık hiç beklemediği bir vahşete doğru sürükleniyordu. ...1992 yılı... mutlu bir günden bir hatıra. Saide Ali Ekberova ve yakınları bir düğünde eğlenirken çekilmiş. Bu fotoğraftan geriye ise sadece acı ve gözyaşı kaldı. Üç kardeş, yedi bacı olmuşuq. Çok büyük ailemiz olubdu. Evin en küçüğü mən olmuşam. Necə ki, çox mehriban ailəmiz olubdu bizim. Xocalı coğrafi mövqeyinə görə hər dörd tərəfdən dağların əhatəsində yerləşirdi. Uşaqlığımız çox gözəl keçib. 88 fevralın 12-sində ilk dəfə nümayiş oldu. O vaxt yenə də inanmadıq ki, ermənilər elə bir işə əl atsınlar ki, Azərbaycanlılarla ermənilərin arasında münasibət pozulsun. Hocalı sakinleri Hocalı'da son derece mutlulardı. Yaşadıkları topraklara gönülden bağlıydılar. Zaman zaman çatışmalar yaşansa da Hocalı'yı terk etmeyi hiç istemiyorlardı. Ancak 1991 yılının Ekim ayına doğru durum daha da kötüleşti. Artık Hocalı dört bir taraftan kuşatma altındaydı. Ermeni askerler kasabaya karayoluyla ulaşıma izin vermiyordu. Kasabanın dünya ile tek ilişkisi helikopter vasıtasıyla sağlanıyordu. Ancak Ermenilerin yardım için gelen bir helikopteri vurmasının ardından hava yolu ulaşımı da kesildi. Artık Hocalı'nın bütün dünya ile iletişimi kopmuştu. Evlerde elektrik ve gaz yoktu. Yiyecek sıkıntısı baş göstermişti. Yine de kasabada kalan 2500'e yakın Hocalı sakini Hocalı'yı terk etmek istemiyordu. Anam çıkmırdı, kardeşim çıkmak istemirdi. Biz de fikirleşirdik ki anam kardeşim çıkmır, biz de çıkmırız. Çünkü Hocalı'dan tek tek aile çıkmıştı. Hiç kes kendi koyup çıkmak istemirdi. Bırakmak istemirdi. Çünkü deyirdi biz bu torpaqda büyüyük, başa büyümüşük, burada yaşamışız. Ola bilməz ki ermənilər Hocalı'nı alsınlar. Biz ancaq fikirləşirdik ki bu keçib gedəcək. Ola bilməz ki biz heç vaxt fikirləşmədik ki Hocalı dağıla bilər. Ermeni birlikleri Sovyet ordusunun 366. motorize piyade alayının desteğiyle Hocalı kasabasına 3 yönden saldırıya geçti. Hocalı sakinleri saldırıyı önce her gece yaşanan karşılıklı atışmalardan ibaret sandı. Ancak ağır silahlarla kasabanın top ateşine tutulması Ermenilerin çok daha büyük bir saldırıya geçtiklerinin habercisiydi. 3-4 gün kabak çok sakinçilik oldu. Atışma zat heç bir şey olmadı. Fikirləşirdik ki bu sakitçiliğin karşısında görəsən nə var? Yəni öyrəşməmişdi o sakitçiliyə. Akşam saat 9-udur, atışma başladı. Fikirləşdik ki yenə yəqin ki atışıb sakitçilik olacaq. Saat 11 olardı. Mənim qaynatam yuxarıdan qışqıra-qışqıra gəldi ki bizim kənddə evlərə girdilər. Ermənilər giribdi. Çıxdı baxdı ki bizim evlərimiz artıq yanır. Oradan yoldaşım gil geldiler, batalyonun üzvü idiler. Ki bəs bizə tapşırılıbdı ki, cəmaatı Umvermaq deyilən yer var, yığın ora. Yığışdıq ora, gözlədik, sonra gördük ki, mümkün deyil qalmaq.
Bir yandan soyuq, bir yandan da artıq dört tərəfdən ermənilər, demə 366-cı alayın o güclü artilleriyası ilə erməni vəhşiləri artıq birləşmişdi. Artıq dört tərəfdən Xocalıya hücum eləmişdilər. Kənd yanmağa başladı. Yer üzündən bir saatin içində elə bir ki, Xocalı silindi. O vaxtı 2500 nəfərə qədər əhalisi qalan kənddən 613 nəfər şəhid oldu. 1275 nəfər əsir düşdü ki, ondan da 413 nəfəri alındı. 8 nəfər, 8 ailə tamamilə yox oldu. Onların biri də mənim bacımdır, bacımın uşaqları ilə bir yerdə. Bu ağır saldırıdan sağ kurtulmayı başaran Xocalı sakinleri, çoğunluğu kadın ve çocuk olmak üzere yollara düştü. Hedef Adam'a ulaşmaktı. Ancak hava son derece soğuktu ve çoğu Xocalı sakini saldırıdan kaçarken ayakkabısını dahi giyememişti. Ve bir sorun daha vardı. Dondurucu soğukta gargar çayını geçmek. Çok soyuqdu, ayaklarımız donmuştu, ayakkabılarımızı çay keçəndən sonra islandıq, attıq, ayakkabılarımızda qar, buz belə yumurlanıb. Gargar çayı geçilmişti, Xocalı sakinleri çatışmanın olmadığı tek noktadan Adam'a doğru gitmeye çalışıyordu. O sırada Azerbaycan Türkçesiyle bir ses duydular. O ses, buraya gelin, Ermeniler burada değil, bu yol güvenli diyordu. Pek çok Xocalı sakini için bu ses, son duydukları ses oldu. Ermeni askerleri, çoğu kadın ve çocuk, yüzlerce Xocalı sakinini kurdukları pusuda acımasızca katletti. Onlar belə hesab edirdiler ki, eğer her hansı bir şehre, Xocalıya dört taraftan hücum edilirse, muhasirada olanlar müqavimət göstərə bilərlər. O vaxt hücum edenlerden itki verenler çox olar. Muhasirada kalanlar özlerini korumaq için az itki verirler. Üç tərəfdən mühasirəyə alırlar, şəhərə hücum edilir, bir tərəf boş saxlanılır, oradan çıxanlar isə rahatça öldürülür. Bunu hətta o dövrdə Xocalıya hücumda iştirak edən hərbçilərdən biri polkovnik idi, indi Ermənistanda yaşayır, generaldır, o öz müsahibəsində etiraf etmişdi. Baltikyanlı ölkələrdən birinin jurnalistinə verdiği müsahibədə eyni bu taktikanı çizmişdi. Üç tərəfdən hücum edilir, bir tərəf açıq saxlanılır və çıxanlar həmin dəhlizdə, koridorda məhv edilirlər və Xocalıda da insanlar məhv edildi. Açmışdılar, açmışdılar deyəndə ki, o açığın yanında dayanmışdılar. Bizə elə gəlirdi. Bizə elə gəlirdi ki, o yol açıqdır. Çünki atışma üç tərəfdən gəlirdi, o səmtdən atışma səsi gəlmirdi. Elə fikirləşdik ki, o yol açıqdı. Amma o yol açıq deyilmiş. O yolda onlar pusku qurmuşdular. O yoldan elə bir dənə betiyir gəldi, keçdi. Betiyir keçdi, fikirləşdik ki, yol açıqdı. Yolu biz keçdi. Yolu keçib dağın başına çatanda onlar təzdəndən betiyirlə bizi vurdular. Mən yumalandım, düşdüm arx vardı, arxın içinə. Dağın döşündə kimlər qaldı, onlara güllə dəydi, hamısı öldü, anam da orada şəhid oldu. Zülmün topu var, gülləsi var, qələsi varsa ay. Xocalıya yaxın bir çay var, Qarqar çayıdır. Həmin çayın özünü keçmək çox çətin idi, belə ki, çox bol sulu, suyu çox olan bir çaydı və qışın günüydü, donuydu, hər tərəfi don almışdı. Ayaqlarımız həmin çaydan keçəndə əksəriyyətimizin ayaqları məhz həmin çayda don vurdu və don vurmuş ayaqlarımızla biz meşələri, qarlı meşələrdə hərəkət etməyə məcbur olduq. 150 nəfərlik dəstək ilə irəliləyib, deyilənə görə güya koridor vermişlər Xocalılar üçün, amma heç də elə deyildi. Min bir müsibətlə çıxdığımız yolları qarşıda əvvəlcədən pusquda durmuş ermənilər pusqudan çıxaraq bizi yenədən güllə atəşinə, avtomat atəşinə tuturlar. Orada olan ermənilər bizi Azərbaycan dilinə çağırmağa başladılar ki, ay Xocalılar, biz sizi gözləyirik, Ağdamlılarıq, sizi gözləyirik, gəlin sizi aparacaq Ağdama tərəf. Lakin biz onlara yaxınlaşdıqda onlar bizi atəşə tutdular və biz yanlış olduğunu hiss etdik və başa düşdük ki, bunlar ermənilərdir. Yəni öz
iftiralarını el atıblar. Ve təxminən bir 10-15 dakika atışmadan sonra bu atışma zamanı bizden 4 nəfər şehit oldu ve bizi mühasirəyə alarak əsir götürməyə başladılar. Əsirlikdə de bize 1000 müsibət verdiler. Adamların hansının ki ağzında kızıl dişler var idi, adicə kəlpətin de həmin kızıl dişleri çekmeye başladılar. Heç bir çığırtıya baxmayaraq kızıl dişleri çekerek ve bundan əlavə üstümüzde olan bütün ziniyet eşyalarını, pulları, kızılları, her şeyi soyup götürdüler. Bundan başka içerimizden gelip 3-3-5-5 çıxardırdılar, esasen de cavanları aparıp döyüb yeniden qaytarıb getirdiler. Menden soruştular ki, sizin içerinizde kimdəsə pulyomyot olubdu. Yani avtomatdan iri, çaplı silahlı pulyomyot olubdu. Mən doğrudan da bilmirdim ki, o kimdə olub, həkim adamıydım. Lakin onlar buna fikri vermədilər və dedilər ki, 20 dəqiqədən sonra səni yenidən çıxardacaq. Əgər deməsən, sənin başını kəsəcək. Və buradaca qeyd edim ki, biz məndən bir az əvvəl, təxminən bir yarım saat əvvəl, içərimizdə olan türk oğlan Əhmədin onlardan bir nəfərin öldürülməsini bəhanə gətirərək onu çıxardaraq qəbrin üstündə onun başını kəsərək top kimi oynatdılar və bizi onun baxmağa vadar etdilər ki, bizdə bir vahimə yaransın. 20 dəqiqədən sonra onlar içəri soxuldular və məni yenidən çölə çıxardaraq iki nəfər yekə erməni idi, yerə yıxdılar və əllərindəki iri bıçaqla sinəmə çöküb mənim başımı kəsmək istədikləri an iki nəfər mülkü adam onlara yaxınlaşdı və sonradan mən bildim ki, onlar qırmızı xaç, qırmızı aypara cəmiyyətindən gələnlər olmuşdu. Hocalı'daki katliamdan yalnızca 8 aile kayıp vermeden kurtulmuştu. Benim hemen gün evde atam idi, iki kardeşim idi, bir de 65 yaşında atamın bayısıydı. Benim kardeşlerimle, iki kardeşimle bibim götürüp 11 radelerinde artık onlar Qarqar çayını keçerek Kətik dağına istiqamət tutmuşdu sağ qalmaq üçün, qaçıb ermənilərdən canlarını qurtarmaq üçün. Ancaq atam nədənsə evi tərk etməmişdi. Mən Qarqar çayını keçdim, biri də geri qaydası oldum. Dedilər ki, atan evdədir, atan evdən çıxmayıb. Mən artıq öz evimizə yaxınlaşanda bizim qonşularımızın evləri od tutub yanırdı. Mən evə daxil oldum, qapılar açıqdı, evdə heç kim yoxdur. Atama qağa deyirəm, qağa gördüm. Və çöndüm ki, qaydam. Birdən ağlıma gəldi ki, bizim yəni heyvandarçılıqla məşğul olduğumuz üçün mal ferması var idi, tövləsi. Birdən dedim ki, ola bilər ki, atam orada ola bilər. Və qaçaraq tövlənin qapısını açanda gördüm, fənar qalı yanır. Atam əlində yabayla malat qoyur. Mən ona dedim ki, sən nə inirsən? Dedi ki, malat qoyuram. Dedim ki, artıq ermənilər 50 metrlikdə qonşunun evini yandırıblar. Bütün Xocalı ermənilərin əlindədir. Qabaqlarına kim keçirsə öldürür. Qoca, körpə, uşaq demir. Çıxmaq lazımdır. Dedi ki, bəs mal, heyvan nətər edək. Mən onu tutdum qolundan, tövlədən dartdım. Dedim ki, artıq o bizimki deyil. Biz canımızı qutara bilsək, bunun özü böyük bir işdir. Atəşkəs elan olundu. Və həmən ərazidə o şəhidlərin gətirilməsində mən iştirak etdim. Orada o qətilə getirilən insanları gətirilməsində mən gözümün şahidi oldum, əlimlə götürdüm. Orada mənim qonşum var idi, Şafak, adı Şafak kişi idi. Onun başının dərisini ermənilər soymuşdu. Oğlu Muradın 26-27 yaşı var idi. Burnun kəsib, gözünü çıxardıb, qızıl dişlərini çəkmişdilər. Təvəkkül var idi Xocalıdan, bizim qonşuluğumuzda olurdu. Qonların arxadan bağlayaraq diri-diri onun yandırılmışdı, onların meyitlerini götürdük. O gün 106'sı kadın, 83'ü çocuk olmak üzere toplam 613 silahsız, masum sivil katledildi. 1275 kişi esir alındı, 500 kişidense hala haber alınamıyor. Ancak onları katledenler için bu bile yeterli değildi. Hamile kadınların karınları deşildi, insanlar diri diri yakıldı. Pek çok kişiye akıl almaz işkenceler yapıldı. Hatta işkenceden cesetler bile nasibini aldı. Pek çok cesedin kafa derisi yüzüldü, uzuvları kesildi. Katliamın sebebini ise Ermenistan'ın şimdiki Cumhurbaşkanı Serj Sarkisyan şu sözlerle aktarıyordu. Hocalı'dan önce Azerbaycanlılar bizim şaka yaptığımızı sanıyordu. Ermenilerin sivil nüfusa karşı el kaldırmayacaklarını sanıyorlardı. Biz bunu kırmayı başardık. Katliamdan bu yana 23 yıl geçti ve katliamdan kurtulabilen Hocalı sakinleri kendilerine
yeni hayatlar kurdu. Ancak o gece yaşananları hiçbir zaman unutamadılar. Farklı yerlerde yeni yaşamlar kurmuş olsalar da en büyük istekleri doğup büyüdükleri topraklara geri dönebilmek. İsterdim ki yeniden Xocalı'da yaşayayım. Çünkü çok mutluyduk.